ölkə prezidentimiz İlham Əliyev. Sizə mən xahiş edirəm ki, mənim kürəkənim Eşqin, Əliyev Eşqin Hümbət oğlu. 2015-ci ildə Gəncə Turan bankından 2000 manat uşaq xəstə olduğuna görə 2000 manat pul götürmüşdü, mən də zamın qoydu. İndi bu baylar mənim xitəyimə düşüb 250 manat maaş alıram. Bələ də xitəyimə düşüb mənim maaşımı 50 manatını tuturlar, 200 manat qalır. Onunla da dolana bilmirəm. Özüm xəstə dam, qıçamın damarı var. Partlayır, partlayanda kəsmək olmur, zorla kəsirəm. Sizə xahiş edirəm, bizə köməkli eləyib, onu bizə güzəş keçəsiniz ki, özü çıxana kimi onun uşağını saxlayıram mən. İmkanım yoxdur. Qaza verim, şığa verim, suya verim, çatdıra bilmirəm. Boğazına çatdıra bilmirəm uşağın. Uşaq da bu saat xəstə uşaqdır, pul yoxdur ki, həkimə aparam. Özüm xəstə, damarım partlayır, o zulümdən gedib işləyirəm, onu da banka çıxıram.